Bu gün 20 aprel günorta saatlarında saat 1-2 radələrində əməkdar artistimiz Cavanşir Məmmədov dünyasını dəyişdi. Allah o dünyasını versin, Allah rəhmət eləsin. Həmin sənətkarın bir qalmaqallı sözünə görə mən Pirkulu video çəkmişdim. Haradasa həmin videonu bir ay buna qaba çəkmişdim. Demişdi ki, bəs fəhlənin işi rahatdır, müğənninin işi çətindir. Məndən də əlavə bir çox video bloggerlər bu haqda Pirkulu bir videolar çəkmişdi. Mən də onların içində, ancaq birinci video çəkəni mən olmuşam. Yəni, indi bilirəm, bir çoxları indi həmin o videomu görüb başlayacaqlar kommentdə pis-pis sözlər yazmağa ki, sənətkarımız artıq dünyasını dəyişib, sən niyə Pirkulu video çəkmişsən? Kim əgər görmək istəyirsə, səhifəmə girib həmin videoya baxa bilər. Həmin videonu mən haradasa bir ay buna qaba çəkmişəm. Demişdi ki, fəhlənin işi, müğənninin işindən rahatdır. Bu sözü deyəndən sonra səhərsi gün mən ona video çəkmişəm. Hətta bu gün də xəbər gəldi, çatdı ki, Cavanşir Məmmədov dünyasını dəyişdi. Ölüm haqdır, vaxt gələcək, inşallah da deyə bilərəm, təəssüf kimi də deyə bilərəm. Vaxt gələcək, bir çoxları da deyəcək ki, yəni, Erşən dünyasını dəyişdi, falan kəs dünyasını dəyişdi. Ölüm haqdır, heç kim sabahı bilə bilmir. Həyat budur. Allah sizləri var eləsin. Allah o dünyasını versin. Minnətdaram.